Rəhman və Rəhim Allahın adı ilə. Salam dostlar. Kiçik paketdə adapterimiz gəldi çıxdı. Burada Asus üçün, Asus planşet və telefonu üçün adapter olmalıdır və ətrafdakı mağazalarda olmadığına görə biz onu xaricdən sifariş etmək qərarına gəldik. Və bu da bizim adapter. Burada onların saytlarına keçid və endirim kuponu yerləşdirilmişdir. Növbəti sifariş üçün endirim kuponu. Görək indi adapterin vəziyyəti necədir. Bəli, buradan da saytlarına keçid üçün strip kod linki yerləşdirilib. Bu adapter orijinal olmasa da münasib qiymətə əldə etmişik, sifariş etmişik və gördüyünüz kimi bu keçəcək məhz Asus planşet və tabletləri üçün nəzərdə tutulan adapterdir. Yəni, özünə məxsus bir adapterdir. Burada da bu adapterin gücü, amper, saatda neçə amperi ötürməyi, parametrləri qeyd olunub. Bəli, adapter yaxşı vəziyyətdə gəlib çıxıb, xəsarəti yoxdur. Əgər siz də hər hansı bir bu və ya digər elektron mallarını sifariş etmək istəsəniz, bizə köməkliyi üçün müraciət edə bilərsiniz. Həmçinin özünüz sifariş edə bilməsəniz, biz belə və digər elektron malları, geyim və s. malları xaricdən sizin üçün sifariş edə bilərik. Sağ olun, Allah amanında.